İnanın hayatımızda bazı zamanlar var. O vaxtı, o zaman, o sözü dedin, demedin, o keçir. Sonra o sözü 1000 dəfə də desən, görürsən, o təsiri bırakmır. Və həmin zaman keçəndən sonra o sözü desən də artıq o mənası qalmır insan sonra. Yerində və zamanında deyilməli olan sözlərimiz var ki, onu yerində və zamanında deyək. İtirəndən sonra çox dəyərli insan idi deməkdənsə, elə yaşayanda, zamanında çox dəyərli olduğunu ona hiss elətdirək. Aparıb torpaq altına qoyub gələndən sonra otururuq, deyir ki, çox yaxşı insan idi. Sevir isə vaxtında sevdiyimiz ona deyək. İtirəndən sonra çox gec olur həqiqətən bəzi sözlər üçün. Sağ olanda onu görməzdən gəlib, onun hisslərini görməzdən gəlib. İtirəndən sonra, məsələn, şəkilinə baxıb ağlamaqdansa, sağ ikən onu görək, həyatda ikən onu görək.